Göstərir Radio. Bugün dəvət etdiyim şəxsi sizinlə daha yaxından tanış etmək istəyirəm və düşünürəm ki, dəyərli ziyalımız Sabir Rüstəmxanlı ilə bugün daha yaxından tanış olmağa çox ciddi ehtiyac var. Sabir müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun, amma çox belə ciddi ehtiyac olduğunu düşünmürəm. Çünki məni kifayət qədər məni elə gəlir ki, dinləyicilərimiz tanıyır. Azərbaycanda yüz minlərlə insanlar var və təbii ki, gənclər daha çox... Bəli, yeni nəsil gəlir, bəli, onlar tanımırlar. Mən elə bunu deyəndə, bəli, gəncləri daha çox nəzərdə tuturam. Bəli. Çünki düşünürəm ki, Sabir müəllim bir tarixdir, bir ədəbiyyatdır və bugünkü gün onu tanımayanlar, ələ xüsus da gənclərimizin Sabir müəllimlə tanış olmağa çox ciddi ehtiyacı var. Sabir müəllim, vətənə, millətə olan sevginizi şeirlərinizdə, kitablarınızda, çıxışlarınızda, yəni bütün iş fəaliyyətinizdə dəfələrlə hiss elətdirmişsiniz. Yəni bunu görməmək mümkün deyil. Niyə Azərbaycanı bu qədər sevirsiniz? Adam öz atasını, anasını niyə çox sevir? Niyə görə fərqi yoxdur? İstəyir o zəngin olsun, kasıb olsun, dağda yaşasın, şəhərdə yaşasın, fərqi yoxdur. Sənin atan, anan sənə doğmadı, vətən deyilədi. Vətəni seçmirlər ki, vətən sənin taliyindir. Ona görə insan öz taliyindən qaça bilməz. Kifayət qədər maraqlı insansız. İş fəaliyyətində, şeirlərinizdə bir şair kimi, bir insan kimi, bir kişi kimi. Doğrudan da hər insana nəsib olmur belə bir həyat. Və məncə siz həyat yoldaşınızı da Azərbaycanı sevdiyiniz qədər sevirsiniz. Bizim... Belə deyə, baxışlarımız çox yaxındır. Yəni, hərəmiz bir tərəfə baxmırıq, ikimiz də eyni tərəfə baxırıq. Paralel, çox önəmlidir. Paralel gedirik, paralel düşünürük, bəlkə də bəzən hətta sinkron düşünürük mənim dediyimi. Görürüm, o da deyir, zəng vurur filan şey, görürəm ki, eyni şey mən ona demək istəyirəm. Ya ürəyim istəyir, ona zəng vurur bir, nəysə bir şeylə bağlı, görürüm, o mənə zəng vurur. Yəni, bu qədər bir mənəvi yaxınlıq var. Təbii ki, həm də bir ömür yaşamışıq bir yerdə. Bugün də xırda ayrı seçkiliklər axtarmaq vaxtı deyil. Bugün bizi birləşdirən o qədər şeylər var ki, onları bir kənara qoymaq mümkün deyil. Ən əsasda övladlar var və nəvələr var. Sabir müəllim, Tənzilə xanımı, yəni Tənzilə xanımı sizin həyatınızda olmağı doğrudan mı sizi düşündürür ki, sizin həm də çox yaxşı bir dostunuz var? Yo, təbii ki, mən ümumiyyətlə həyat yoldaşını elə həm də dost hesab eləyirəm. Başqa cür olsa mən yaşaya bilməzdim və yaşamaq mümkün olmazdı. Ona görə, mənim düşüncəmə görə, qadın, insanın həyat yoldaşı bizim o dastanlarımızda olduğu kimi olmalıdır. Yəni. Məsələn, Köroğlunun nicarı, qaçaq nəbinin həcəri. Və necə desəm, bu biraz romantik yanaşmadır, indi belə təbii ki, münasibətlər tanımaq çətindir. Amma ən azı onu nəzərə almaq lazım ki, bizim psixologiyamızda bu sistem oturub. Bizim düşüncəmizdə qadın-kişi münasibətləri, Dədə Qorqud dastanındakı münasibətlərdən, digər məhəbbət dastanlarındakı və qəhrəmanlıq dastanlarındakı münasibətlərdən formalaşır, nağıllarımızdan formalaşır, o cür böyümüşük. Və biz də ki, atamızı, anamızı görmüşük, məsələn, mənim... Elə onu deyəcəkdim ki, sevgi var ki, ailədən gəlir, sevgi var ki, şair olduğunuz üçün bu çıxır üzə, sevgi də var ki, sonradan gəlir. Yəni, görürsən ki, gələndə ki, bunu ailədə heç görmədim mən, amma nəsib oldu ki, sonradan gördüm. Ona görə sevginin, yəni, baxış bucaqları fərqlidir, hardan gəldiyi fərqlidir. Təbii ki, ailənin çox böyük rolu var. Köşkdən, hardan gəlirsən, onun çox böyük rolu var. Hansı münasibət görmüşsən evdə, ata-ana arasında, böyük-kiçik arasında, baba, nənə, ata-ana. O münasibətlər insanı əlbəttə tərbiyə eləyir. Bəlkə ən böyük məktəb o məktəbdir. Sonra əlbəttə başqa bir məktəb başlayır. Ona görə bizim, mən bilmirəm, biraz belə mən dağ adamıyam, kənddə böyümüşəm və orada bəlkə də biraz da o fiyada patriarxal bir münasibət sistemi var.
var idi. İndi biraz değişilib şübhəsiz televiziya, radio çox şey değişir. Və mən gözümü açıb elə bir həyat tərzi görmüşəm ki, o həyat tərzi bəlkə də bizim Dədə Qorqud eposundakı o münasibətlərdən az fərqlənirdi. Biraz da belə deyək ki, qadın çox sərbəst idi. Məsələn, bizim qadınlarımız indi bu bir yelən atardılar başına, at minərdilər, birdən yaylağa getmək lazım olanda bizim yayda qalxardılar bəzi ailələr, yaylaq yerləri vardı oralara, kəndlər üstü olanda. Sonra yəni at minərdilər, yaylaq edilər, lazım olsa cıdırda kişilərlə bərabər at çapardılar. Yəni bu cür görmüşük və çox sərbəst münasibətlər, sözsüz bir-birini anlamaq. Sonra sevirəm deməz, amma sevgisi üçün ölər. Sonra sənə bağlıyam deməz, amma onunla münasibətlər qırılsa, həyat da qırılar. Yəni bu dərəcədə, ya bir də ki, sədaqət, məsələn, mənim bibilərim vardı, bibim vardı, böyük bibim. Onun yoldaşı getmişdi o vaxt İkinci Dünya Savaşına. Qayıtmamışdı, ölmüşdü. İki uşağı vardı. O iki uşağın üstündə, yəni o uşağı ömrümün axırına kimi böyütdü. Onda indi fikirləşirəm ki, əri gedəndə onun 21-22 yaşı varmış. Cavan bir, həm də çox yaraşıqlı, uca boylu, gözəl bir xanım idi. Amma o uşaqlarını böyütdü. İkinci heç ailə qurmaq haqqında heç düşünmədi. Heç bəlkə onun xəyalından da keçmədi. İndi amma təəssüf ki, oğlunun biri bu dəqiqə Rusiyada qalıb, heç o qayıtmadı, qaldı orada. Uzun və həm də qardaşları var, qardaşlarının yanında heç elə düşünməz, mənim atam, əmilərim və hörmət var. Onların himayəsində, onların böyür başında elə son dərəcə gözəl yaşar. Səbri müəllim, əslində görün, nə qədər bizim örnək ola biləcək ailələrimiz var? Bizim ailələrdə indi bu çox dəbdə olan bir şey var, qadına qarşı zorakılıq filan. Heç vaxt mən onu görməmişəm. Heç yarım kəlmə sözdən bir-birini anlayardı və atam biraz istənəndə anam deyirdi, ya ayıbdır deyirdi, bu boyda uşaqların anasını əl qaldırarlar, hissələndə birdən filan və heç vaxt ona bir əl qaldırdığını da görməmişik. Heç uşaqlara da nə qədər hissələnsələr də, nə hansı hərəkətimizdən, yəni yazılmamış bir əxlaq qanunu var idi. Səbir müəllim, elə keçmişə qayıtmışkən ailədə 14 uşaq olmuşsunuz, səhv etmirəmsə. Yəni sizcə, bax, ata-ananızdan istərdim biraz danışasınız bu 14 uşağın böyüməsindən. Yəni biraz qaydaq da elə keçmişə qayıtmışkən, biraz qalaq orada. Bax, bunlar mənə çox maraqlıdır. Sizcə ailənin möhkəm təməli kimdən asılıdır? Atadan asılıdır, anadan asılıdır? Yəni hər ikisi əl-ələ verməlidir? Şübhəsiz evin, ailənin zəhmətinin çoxu atanın çiynindədir, bu öz yerində. Evi qoruyan da odur, evin dirəyi odur. Amma eyni zamanda qadın da İkinci dirəkdə olmasa, bir dirəklə heç nə olmaz. Və bunun kökündə ata-ananın arasındakı sevgi dayanır. O sevgi olmasa, evdə narazılıq olsa filan, yəni heç mümkün olmaz. Uşaqlar da xoşbəxt olmaz, bilirsiniz. Evdə daimi bir ayrı atmosfer görsələr. Xoşbəxtlikdən bizim evimizdə həmişə qeyri-adi bir belə ən çətin günlərdə, müharibədən sonra atam müharibə iştirakçısıdır, qayıtmışdı və əli də hətta qəlpə dəymişdi, əlini bir əlini işlədə bilmirdi. Sonra o qədər işləmişdi, işlədiyi can açılmışdı əli. Bir əli arxada işləyirdi, belə bir şey də yazmışdım atamın əlləri. Belə, bilirsiniz, qonşu ailələrdə böyümüş atam, anam, belə aralarında hardasa bir 10 yaş, 11 yaş, fərq. 9 yaş fərq var. Atam 19-cu ildə, anam 28-ci il. Və atam tamam ayrı bir qonşu kənddən bir qıza, hardasa qız haqqında düşünürmüş müharibədən sonra. Amma bunu qonşu mənim babama deyib, nə vaxt elçi gedirsən filan, nə, kimə filan kəsə. Bu arada mənim anam da o ana babamla bir yerdə bunların yanından keçirmiş. Atamın atası da ata babam çevirib belə baxıb. Deyib ki, mən qonşu kəndə niyə gedirəm? Elə burada gül kimin qızı var. Kamilin gözəl gül ki, zirək, gözəl bir qızı var. Elə onu evlən. Onu deyib, axşam da gedib elçi və bu. Qonşu kənddəki qızın aqibəti necə oldu? Bax, o mənə çox var. Və beləliklə də ömrü boyu çox mehriban yaşanmış bir ailə yaranıb da. Məsələn, atam tez getmişdi.
dünyasını değişti 94-cü ildə. Ama anam ondan sonra bir xeyli yaşadı hələ. Elə bir gün olmazdı ki, anam onu yada salmasın. Elə bir gün yoxdur ki, özdə bizə tənbih nə olur? Bir uşaqların bir hərəkətindən narazı olsa, deyirdi, atanız bunu görsə nə deyərdi sizə? Yəni, dünyasını dəyişmiş bir adamla qorxudurdu, onun hörməti ilə tərbiyə edirdi. Bəli, bəli, çox önəmlidir. Bu, yenə o münasibət şey olmayıb, heç vaxt, indi belə bizim məsələn ailə qrupu var, hərdən danışırlar, qızlar, oğlanlar falan. Ən gözəl mövzuları atanın haqqında xatirələridir və bütün bugün həyatımızı nizamlayan onlar haqqında xatirələrdir. Sabir məm, həyat yoldaşınızla uğurlu sevgi hekayınız var Tənzilə xanımla. Bu yaxınlarda izlədim, necə gözəl ona müraciət etmişsiniz. Sevgili həyat yoldaşı. Bəli. Yəni, hər bir qadının sahibi tərəfindən ona ünvanlanacaq çox xoş bir müraciətdir bu, düşünürəm. Şeir yazmışdınız 96-cı ildə, səhv eləmirəmsə, Tənzilə xanımın ad gününə. Düzdür, şeir yəni, uzundur, amma mən belə misraları götürdüm oradan. Sonra ona gözəl bir mahnı bəstələmişdir Türkiyədə. Bu yaxınlarda? Yox, elə o illərdən elə sonra. Elə o illərdə? Mahnını bilmirəm, üzürlü sayın. Çox gözəl bir mahnıdır. Doğrudan. Əhməd Şəfəq oxuyur. Amma Əhməd Şəfəqi bilirəm. Oxuyur. Deməli, şeirdə deyilir ki, Tənzilə xanımın doğum gününə çiçək yaşındasan, mən indi axırlarını götürmüşəm. İstək yaşındasan, kövrək yaşındasan, mələk yaşındasan, kömək yaşındasan, ürək yaşındasan, yaşını demə. Ad günün mübarək, sevincim, dərdim. Mən sənə ən gözəl duyğumu verdim. Sevgim gül çiçəkdir, yoluna sərdim. Çiçək yaşındasan, yaşını demə. Yəni, o cür görmüşəm və cüman eləyirəm ki, insana onu sevən, ona onun qayğısına qalan, onu böyütmək istəyən adam, həyat yoldaşı, hansı donu biçərsə, o donda görünər. O hansı evi tikərsən onun üçün ruh evini, mənəviyyat evini, o evdə yaşayar, o evdə görünər. Sən öz həyat yoldaşını, yəni kiçildərsən, özün də kiçilərsən. Ucaq qanat taxmalısan, insan öz sevgisi ilə yaxınlarına, dostlarına, onun çevrəsindəki adamlara həmişə işıq verməlidir. Sevgi paylamalıdır, qanat taxmalıdır, onların ucalmasını, uçmasını istəməlidir ki, özün həmişə o yüksəklikdə olsun. Amma dikətdə var idi, başqa... Sabir müəllim, sevirəm, sevilirəm, amma indi çox qəribə bir hisslər keçirdim. Sabir müəllim, sizi ilhamlandıran nədir və ya kimdir? Harasa gedirsiniz, nəsə yazırsınız şiirlərinizi, evdə, necə başlayır babalar? Həyatın özü. İnsan bir dəfə yaşayır və bu həyatı ikinci dəfə yaşamayacaq. Onu mümkün qədər öz imkanın varsa gözəlləşdirməlisən, həyatını qurmalısan. Və mən öz həyatımı zəhmətimlə qurmuşam, əllərimlə. Kasıb bir evdə doğulmuşam, uzqar bir dağ rayonunda. Mənim üçün ən böyük arzu dağları aşıb bu tərəflərə çıxmaqdır. Gedim, görüm dünyada nə var. Yazmışdım, dünyanın ən kasıb bir evindənəm. Doğrudan da belə balaca bir evimiz vardı. Orada kitab şikafını öz əlimlə yığmışam, çünki dülgərcik öyrənmişdim orta məktəbdə. Bir çox şeyləri kitabxana yaratmışam, nə bilim, sonra bütün kənd o kitabxanadan istifadə edib. Və qalan bütün həyatımı tələbə olanda fəhlə işləmişəm. Ondan sonra o biri bütün fəhlə işlədiyim yerdə bir vaxt gəlib sonra nazir olmuşam. Yəni, oradakı başlamışdım, Azər kitabın kitab bazasında Qrusçik, kitab daşıyan olmuşdum. Sonra gəldim orada nazir oldum və nazir olanda getdiyim yerdə oldu. Bu bir taleydi, həyatdır və mən sevgim insanlara, yəni sevgim sonsuzdur öz yerində, amma bir də bir güc verən amil var, o da təbiətdir. O da təbiətdir. Şuşaya səfəriniz olub, şeirdə yazdığınız kimi o bal dadan havanı ciyərlərinizə çəkmisiniz? Çox getmişəm Şuşaya. Cavanlıqda çox getmişəm. Bəs qələbəmizdən sonra? Qələbəmizdən sonra getməmişəm, hazırlaşıram getməyə. Getmişəm, bizim orada çox xatirələrimiz var. İsa bulağında, Şuşada Vaqif Şehir günündə iştirak eləmişəm, inşallah yenə iştirak eləyəcəyik.
Cıdır düzünün aşağısında, bu uçurumun üstünde, ora her adam düşe bilmirdi. Biz düşmüştük. Ben şair dostlarımla adımızı yazmıştık o vaxt. Maşın rengiyle. Menden evvel Çingiz Nusret yazdılar. Ben de gittim, dedim ki siz yazmış. Ben de hem de Ərəb əlifbasını yazdım. Adımız var idi orada. Tabii ki indi silinib, ama her halde Şuşa, bugün Şuşaya qayıtmamız Azərbaycan ruhunun diçəlişidir. Azərbaycanın qələbiyə bərabər bir qələbədir. Təsəvvür edirsiniz, bu, bunun belə qarşılığı yoxdur. Hansı sözlə? Mən bir Qarabağa qayıdış, Qarabağa dönüş adlı poema yazdım ondan sonra. İki günün içində mən nə cür belə burulğana düşdümsə, söz burulğanına, gördüm, yəni mən yazmıram, sözlər özü gəlir. Sabir müəllim, Şuşanın havasını bal adlandıran bir şairdən sevdiyi çiçəyi soruşmamaq günah olar. Sevdiyiniz çiçək, melodiya, bax bunlar mənə çox maraqlıdır. Sevdiyiniz şair. Çox əlbəttə maraqlıdır. Mən o qədər sevgidən danışdınız ki, sevmədiyiniz heç nəyə soruşmaq istəmirəm. Ancaq sevdiyiniz. Mən şair, mən desəm ki, konkret bir şairi belə çox sevirəm. Bu biraz şey olar. Mən hər şairdən sevdiyim şeirlər var. Amma təbii ki, mənim taleyimdə, yadımda iz buraxmış şairlər və çox sevdiyim şairlər var. Məsələn, Hadi haqqında Şair və Şər romanı yazmışam. İstər-istəməz, mən onun Hadi mənim içimdədir. Yaxud Şuşadan danışırıq. İnsan gözəlliyini Vaqif qədər sözlə necə gözəl çəkmək olar, o xanımların gözəlliyini və üzr istəyirəm sizdən, həm paltar, Vaqifin şeirlərinə baxsan, o dövrün qadın paltarlarını gözəlcə bərpa eləmək olar. Və qadın paltarlarının paltarlarının üstündə gəzdirən xanımların da naturasını çox gözəl o şeirlərdə görmək olar. Mən bir dəfə Parisdə o Louvre Muzeyində gözəllik ilahəsi Miloslu Veneran qabağında hamı dayanır orada, qolu yox olan mərmər. Hətta canlı yoldaşları gəlib, ər-arvad gəlir, baxırlar. Görürəm, qadın qısqanır, kişi çox baxardı ona, bilirsiniz. Onda mən yazmışdım ona, gözəllik ilahəsi ilə görüş, yazmışdım ki, hanı çit paltarlı Veneralarım? Gözümdə heykəl tək qalan onlardı. Qadın ismətindən, qız namusundan, nə bilim, çıxa bilsəydilər, bacarsaydılar, sənin gözəlliyin yalan olardı. Yəni, mənim o çit paltarlı qızlarımız var ki, ya sadə geyimli qızlarımız var. O Miloslu Veneradan bəlkə 100 dəfə gözəldirlər. Amma indi o heykəlləşib də. Ona görə də indi Vaqif timsalında bunu deyirəm ki, Vaqifin şeirlərində o qədər elə gözəl, o gözəllik ilahələri var ki. Füzulidir, təbii ki, Nəsimidir. Ən çox sevdiyim, məsələn, özümə belə bir məktəb, yenə cavanlıqda yazmışdım ki, qoy Nəsimin məktəbinə mənim adımı yazsınlar. Çünki mən o məktəbi keçmək istəyərəm, öz əqidəsindən ötürü ölümə getməyi bacaran. O məktəbdir bizim məktəbimiz. Sevdiyiniz gül? Rəng? Nərgiz. Qızıma Nərgizin adını vermişəm qışda. Qızılgül. Çox sevirəm. Qızılgül indi həmişə sevilən. Təbii ki, indi Şuşamız qayıdıb, Xarı Bülgül də bir simvola çevrilib. Demək olmur ki, hərəsi bir mövsümdə gəlir deyən, hər dəfə, hər mövsümün öz çiçəklərini sevirsən. Sabir müəllim, birini sevsən, o biri çiçəkləri incidərsən. Sabir müəllim, adətən insanlar olur ki, ürəyi zəngin olur, amma dili zəngin olmur. Yəni, istədiyini çatdıra bilmir. Nə xanımına, nə dostuna, nə cəmiyyətə. Maşallah, həm yaraşıqlı, həm ürəyiniz zəngin, həm diliniz zəngin. Xüsusilə də xanımlara yanaşmaq, xanımlara bu qədər dəyər vermək. Ən çox sizi qısqanıblar, siz qısqanmısınız və ya adətən bu cür insanların, bu cür bəylərin bir xüsusiyyəti olur. Xüsusilə də qısqandırırlar bilərəkdən. Ola bilər. Bu da qısqanclıq da sevginin bir şeyidir, bir bəzəyi gözəlliyidir əslində. Təbii ki, qısqanmışam, qısqanıblar. Qısqandırmışam. Qısqandırmışam. Bugün də davam edir. Maşallah. Sabir müəllim, təşəkkür edirəm gəldiyiniz üçün.
Çox sağ olun ki gəldiniz. Siz də sağ olun. Bugün bütün Azərbaycan mənim evimdir deyən, bütün Azərbaycanlılar mənim ailəmdir deyən bir ziyalımızla söhbət etdik. Xalq şairi, millət vəkili Sabir Rüstəmxanlı. Salamat qalın.